Tərtər rayonunda yaşayan Abbasovlar ailəsi dövlətdən ünvanlı sosial yardım almaq istəyir. Ailə başçısı Təmkin Abbasov bununla bağlı Aidiyət quruma elektron qaydada 3 dəfə müraciət etsə də, hər birində imtina ilə üzləşib. Az təminatlı ailənin problemini Zeynəb Prefşanqızı işıqlandıracaq. Verilişimizə müraciət edən Təmkin Abbasov əslən Ağdərə rayonundandır. Hazırda o Tərtər rayonunda keçmiş məcburi köçkünlər üçün salınan Şıxax qəsəbəsində məskunlaşıb. Günəmiz işləməklə həyat yoldaşı və üç övladının maddi ehtiyaclarını təmin etməyə çalışan Təmkin Abbasov dövlətən az təminatlı ailələr üçün təyin etdiyi ünvanlı sosial yardımı əldə etmək istəyir. Bununla bağlı 3 dəfə elektron qaydada müraciət etsə də, hər birində imtina ilə üzləşib. Ancaq orada imtina səbəbləri ee konkret bildirmirlər ki, səbəb nə olub. Axırıncı dəfə də qeyd olunub ki, ailə üzvlərinizdən adına torpaq çıxıb. Həyat yoldaşımın adına çıxıbdı. O da o torpağı e, ata himayəsində, valideyn himayəsində olan vaxtı verilibdir. Şikayətçinin sözlərinə görə həyat yoldaşı həmin pay torpağını notarial qaydada anasına geri qaytarıb. İmkansızlıq ucbatından evinin əşyalarını belə satmaq məcburiyyətində qalan Təmkin Abbasov olmaz vəziyyətdə olduğunu deyir. Yəni 18 yaşına çatmamış uşaqlardır. Bunlar da məktəbə gedir. Təmin edə bilmirəm. Ümumi vəziyyətim olduqca vəristi. Uşaqlar xəstə oldu. Ümumi durum o dərəcədə olduğu üçün mən daxil e, yəni yeməyəşmək məqsədi ilə satdım ki, vəziyyətdən çıxmaq üçün mən hamsını satdım ki, dolanaq bətər. Problemlə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Kurumun İctimaiyyətlə Əlaqələr Departamentinin müdürü Rəşad Mehdili məsələyə aydınlıq gətirdi. Tərtər rayon sakini Təmkin Abbasovun ünvanlı sosial yardımla bağlı müraciətinin həyat yoldaşı Tatyana Abbasovun mülkiyyətində olan torpaq sahəsini qeyd etmədiyinə görə elektron sistem tərəfindən imtina verilib. Təmkin Abbasovla əlaqə yaradılıb, ona sosial yardıma dair qanunvericilik izah edilib və imtinayə səbəb olan uyğunsuzluq aradan qaldırıldıqdan sonra yenidən müraciət etməsi tövsiyə olundu. Vətəndaşın sosial yardımla bağlı digər suallar da cavablandırılıb. Beləliklə Təmkin Abbasovun təmkinli davranaraq qaydalara uyğun şəkildə yenidən müraciət etməkdən başqa yol yoxdur. Ümid edirik ki, məsələ tezliklə öz müsbət həllini tapacaq.